Bakı Flebologiya Mərkəzinin flebologu Zəkiyə Rauf qızı. Mən bugün varikoz xəstəliyinin əlamətləri haqqında məlumat vermək istəyirəm. Bildiyimiz kimi varikoz xəstəliyi nədir? Bu, venaların normadan artıq genişlənməsidir. Venaların daxilində qapaqlar vardır. Bu qapaqların funksiyası itir, venaların ölçüləri böyüyür, qıvrılır və ayaqda qan dövranı pozulur. Ümumiyyətlə, varikoz xəstəliyi bütün orqanizmin xəstəliyidir, lakin ayaqlarda daha çox rast gəlinir. Bunun da səbəbi bədənin yükünün ayaqların üzərinə düşməsidir. Bütün xəstəliklərdə olduğu kimi varikoz xəstəliyində özünə məxsus əlamətləri var. Bu əlamətləri sadalayanda ilk öncə ayaqda olan şişkinliyi qeyd eləmək istəyirəm. Ayaqda olan şişkinlik bir neçə səbəbdən ola bilər. Daxili orqanlarla da bağlı ola bilər, limfostaz deyilən xəstəliklə əlaqədar ola bilər və varikozla bağlı da şişkinlik ola bilər. Varikoz xəstəliyi zamanı səhər duranda ayaqda şişkinlik olmur, bəzən çox cüzi olur. Günün axırına doğru şişkinliyin artmağını pasient hiss eləyə bilər. Xüsusən hava isti olan vaxtlar, yay mövsümündə daha çox şişkinlik müşahidə oluna bilər. İkinci əsas əlamətlərdən biri də ayaqda yorğunluq və ağrı hissidir. Müraciət eləyən pasient adətən yorğunluqdan çox şikayət eləyir ayağında varikoz olan insanlar. Səhər duranda ayaqlarım rahatdır, günün axırına doğru ayağımdan elə bir yük asılıb, ayağımda yorğunluq var, elə bir hissiyat olur. Adətən pasientlərin daha çox dediyi sözlər bunlardır. Ayaqda ağrı hissinə gəldikdə ağrının xarakterin, ağrı nə vaxt çox olur, səhər mi çox olur, axşam mı çox olur, əyilib qalxanda, pləkən qalxanda ona diqqət yetirmək lazımdır. Hərəkət edən zaman oynaqlarda ağrı varsa, bu oynaqla bağlı şikayətlər olacaq. Yox, əgər sizin bud nahiyədə ağrınız varsa və ayağın aşağısına doğru, dabana doğru ağrı vurursa, bu onurğa ilə bağlı ağrı ola bilər. Yox, yalnız baldır nahiyədə günün axırına doğru yorğunluq və cüzi ağrı varsa, burada varikozdan şübhələnmək olar. Bu şikayətlər zamanı mütləq Doppler müayinəsi olunmaq məsləhət görülür. Burada artıq varikoza şübhə var, şişkinlik və yorğunluq olan hallardır. Daha sonra varikozun ağırlaşmış mərhələrində daha gözlə görünən əlamətlər, şikayətlər müşahidə olunur. Bunlar da iri ölçülü damarların üzərində qaşınma, qızartı müşahidə oluna bilər. Qaşınmanın səbəbi iri ölçülü damarların daxilində venoz qanın yığılıb qalması və bu dəriyə qıcıqlanma verməsi ilə əlaqədardır. Belə pasientlər hava isti olanda, günün axırına doğru, yay vaxtı daha çox müşahidə olunur, duş qəbul edəndən sonra isti duş, o genişlənmiş damarların üzərində istilik və qaşınma müşahidə edə bilərlər. Daha ağır formalarda, daha gecikmiş mərhələlərdə artıq dəridə qaraltı, qızartı, trofiki dəyişikliyi müşahidə eləmək mümkündür. Bəzən artıq varikoz xoraya belə gətirib çıxara biləcək dərəcəyə gəlib çatır. Ayağında varikoz xorası olan insanlarda kəskin xora nahiyəsində ağrılar müşahidə oluna bilər, ayaqda şişkinlik müşahidə oluna bilər, burada artıq gözlə görünən ciddi dəyişikliklər müşahidə olunur. Bəzən elə pasientlər var ki, müraciət edirlər bizə, ayağında yorğunluq, şişkinlik, ağırlıq hissi, biz Doppler müayinəsi edirik və heç bir anatomik dəyişikliyi aşkar edə bilmirik, tam normal, sağlam venalar müşahidə olunur. Bu sindrom tibdə belə bir şey vardır ki, yorğun ayaqlar sindromu flebopatiya deyilir. Bu zaman dərman müalicəsi təyin olunur, corablar təyin olunur və pasientə ayaq əzələlərini möhkəmləndirmək üçün idmanla məşğul olmaq tövsiyə olunur. Belə hallarda heç bir əməliyyat, heç bir prosedur məsləhət görülmür. Damarlar tam normal olunur, yalnız yorğunluq şikayətləri müşahidə oluna bilər. Ayağında belə şikayətlər olan bütün pasientlərə mütləq olaraq Doppler müayinəsi keçməyə məsləhət görülür ki, dəqiq diaqnoz qoymaq mümkün olsun.